12 fevral 2018-ci il. Bura Yardımlı rayon tarixşünaslıq muzeyinin salonu. Qonağımız Yardımlıda müəllimlər müəllimi kimi tanınan hörmət və ehtiram sahibi İmanqulu müəllim. İmanqulu müəllim Yardımlıda yaxşı tanınır. Bu gün təqaüddə olsa da böyük ehtirama malik müəllimlərimizdən biri. Yəni hamıya məlumdur ki, şagirdin bilik bünövrəsi ibtidai müəllimdən asılıdır. İbtidai müəllim yaxşı olanda şagirdlərin gələcəyi parlaq olur. Onlar gələcəkdə yaxşı bir vətəndaş kimi və yaxud hansısa peşədə böyük uğurlar qazanır. İmanqulu müəllim də, bax qarşınızda durduğu bu İmanqulu müəllim də Yardımlıda sayılıb seçilən müəllimlərdən olub, indi hazırda təqaüddədir. İmanqulu müəllim, sizi xoş gördük. Çox sağ ol, Əli müəllim. Sizlə mən rastlaşdım. Siz mənim əhvalıma şərisiniz, necə dolanırsınız, necə işləyirsiniz, nə işlə məşğulsunuz, siz məni yada saldınız. Ötən günlər yadıma düşdüm. Mən 1964-cü ildə məktəbi qutarıb, Yardımda açılmış bir illik pedagoji kursu qutarıb, Alar kəndinə təyinatımı verdilər. Mən bir il Alarda işlədiyim müddətdə oradan təyinatımı dəyişib, şəraiti nəzərə alaraq 35 kilometrə gedib gəlmədiyimə görə piyada gedib gəlirdim. Mirsəkələ kənd 7 illik məktəbinə müəllim təyin olundum. Orada 15 il mən müəllim işlədim. Mirsəkələdə 15 il işlədim. 15 il işlədiyim müddətdə həm valideynlər, həm də ki, müəllim kollektivi arasında hörmətim oldu. Heç bir töhmətim tapşırıq olmadı. Oradan mənim təhsil şöbəsinin əmri ilə əmrimi dəyişdirilib göndərdilər Gavuran kənd 8-li məktəbə. 8-li məktəbdə mən o vaxt Məşi müəllim direktordu. Məşi müəllim deməli məktəbi məni səbirsizliklə gözləyir. Eşitmişdir ki, Çayızın kəndində yaxşı sinif müəllimi var. O xahişi ilə Ərzəsin təhsil şöbəsindən xahiş edir ki, məni öz kəndinə apardı. Mən bu kənddə çox 2 il işlədim. 2 il işlədiyim müddətdə Gavranda dərs dediyim şagirdlərin hamısı ali təhsilli oldu. Bu cümlədən məni yaxşı işlədiyimə görə rayon icra başçısının rəhbəri Rəfiqə xanım, yox, Sərhəd müəllim, Sərhəd Məmmədov. Sərhəd Məmmədov, o... Rəyon Partiya Komitəsinin birinci kəndi. Zeyf, ondan sonrası o birisi nədir o əmsi oğlu? Vaqved Vaqfın atası. Damət Verdi. Damət Verdi, xaişi ilə mən yardımlı qəsəb orta bəyinə mənim gətirilər. O vaxt mənim qaynatamda onlarla birlikdə işləyirdilər. Və mənim... Rəhməti... Abbasqulu Ağamalı. Abbasqulu də onların deməli Raykomda işləyir. Mənə o da ağırlaşdı ki, öz bir yerdə ki, gəldi, mən qəsəbə orta məktəbinə təyin olundum. Rəhmətli Adil müəllim direktordur, məktəbi direktordur. Allah rəhmət edin, böyük müəllimdir. Adil müəllim məktəbin direktoru. Adil müəllim demək olar ki, məni üçün çox şərait yaratdı. Mənə hətta iki sinifdə, səhər növbədə, həm də axşam çabı növbədə mən dərs dedim. Yaxşı dərs dediyimə görə bütün rayon cəmaati hamısı məni hər yerdə gördü, alqışlayırdı. Dərs dediyim Yardımlı rayonda 12 il mən işlədim. Bu 12 ildə qəsəbə orta məktəbində valideynlər həmişə mənim hörmətimi saxladı. Nə üçün? Ona görə ki, həmin şagirdlər həmisi 4-5-dən oxuyurdum. Mən tələsirdim ki, piyada buradan Yardımdan çıxırdım, çayda o maşın yox idi, piyada gedirdim. Axşama gedib güclə şamaçı. Mən o cümlədən mal qarıma, təsərrüfatımı bıraxdım. Səhərki dərsləri çalışırdı ki, əyəni və s. ilə şagirdlərin qarşısına çıxım. Mən həmin dərs dediyim müddətdə həmişə belə oldu. Mən əyəni və s. sinifə girmədim. Əgər müəllim əyəni və s. sinifə girərsə, o dərs keyfiyyətsiz olar, orada maraqsız olar, orada bilik olmaz. Mən bir şey əlavə edeyim, hörmətli müəllim. Sovet dövründə Yardımlı rayonunda əhalisin sayına görə ali məktəbə qəbul olunanlar üzrə demək olar ki, respublikada birinci idi. Bizim
Kasıb cəmaatıdır. Kasıb. Amma buna baxmayaraq siz müəllimlərin sayəsində bizim uşaqlar, mən də onların içərisində olmaqla ali məktəblərdə qəbul olduq, oxuduq, təhsil aldıq. Yəni yüzlərlə bu günləri yardımın öyünəsi adamlar var ki, sizin şagirdləriniz var ki, bu gün yardımlıya onların işığı düşür. Bəli. Yəni siz müəllimlərin sayəsində, siz hörmətə layiq sinif müəllimlər, bəzən biz ailəri fən müəllimlərini daha çox təbliğ edirik. Amma unuduruq ki, hər bir şagirdin deməli bilik özülünü ibtidai müəllim, sinif müəllimi qoyur. Əgər sinif müəllimi yaxşıdırsa, həmin sinifdə olan şagirdlərin əksəriyyəti yuxarı, yəni gələcək həyatda parlaq uğurlara imza atır. Ona görə sinif müəllimlərdən tanıdığım ən yaxşı sinif müəllimlərdən biri də sizsiniz. Siz bu hörmətə layiq idisiniz. Ona görə mən elə bu süjetimdə izləyicilərə tanıtmaq istədim ki, bu gün yardımlıda onlarla, yəni onlarla sinif müəllimi var, onlar təqaüdə çıxsa da böyük ehtirama layiqdirlər. Onların nə qədər zəhmətləri olub. Mən şahidiyəm ki, sizin dərs dediyiniz yardımlı Mirzə Fətəli Axundov adına bir saylı məktəbin dərs dediyiniz sinifin 20 şagirdin 18-i 17-si əlaçı idi. Bu sizin sayənizdə uğurludur. Yəni 1-ci sinifdən 4-cü sinifə qədər uğurla. Mən bir valideyn kimi, yəni bunun şahidi olmuşam. Ona görə də sizə böyük rəğbət və sevgim var. Hər dəfə də sizə salam göndərirəm. Çox sağ olun. Siz bu özünüz, yəni həmişə müəllim vicdanla üz-üzə oturanda həqiqətən də onun şagirdləri uğurlu olur. Onun şagirdləri savadlı olur. Onun şagirdləri də yəni parlaq uğurlara imza atırlar. Ona görə də sizə böyük sayğımız var. Yardımı cəmaati də. Bayaq söhbətləşdik. Sən sevinə-sevinə dedin ki, mən küçədə kimlərsə görür məni, çünki mən az-az rayona gəlirsiniz. Bəli. Elə deyə yox. Bəli. Və rayon yardımı şəhərində kimlər sizə rast gəlib, böyük sevgi ilə görüşüblər, hal-əhval tutublar. İndi də deməli, təqaüddəsiz, kənddə elə təqaüdçi kimi, yəqin ki, təsərrüfatla məşğul olursunuz. Siz həqiqətən sevgiyə, rəğbətə layiqsiz, Allah sizə can sağlığı versin, uzun ömürlü olasınız. Biz hər zaman belə müəllimlərə böyük ehtiramımızı izhar edirik. Bu süjeti də ona görə çəkdim ki, həm belə bir bizim ehtirama layiq, yardımlı tarixində, son dövr tarixində sinif müəllimi olasan, bu qədər hörmətə sahib olasan, bax bu İmanqulu müəllim. Bunu izləyicilərimə və eyni zamanda bu süjetə baxan, bu videoya baxan ayrı-ayrı sinif müəllimlər, hansı ki onlar gəncdirlər, onların da gələcəyi var. Bəli. Yəni onlara bir çağırış, yəni çalışın ki İmanqulu müəllim kimi olun, hörmət və izzətə sahib olun. Çünki gələcəyimiz uşaqlarla bağlıdır. Uşaqlara yaxşı bilik öyrətsək, onlar fərqi yoxdur hansı sahədə. Onlar uğurlara imza atacaqlar və yaxşı vətəndaş olacaqlar, vətənini sevəcəklər. Çünki vətən sevgisini də siz şagirdlərə öyrətdiniz. Bayaqları dedik, siz Çayzı kəndində anadan olubsuz. Neçənci ildə onu xahiş edirəm deyin. Mən Çayzı kəndində anadan olmuşam 1940-cı ilin sentyabr ayının 20-sində. Hal-hazırda Çayzı kəndində yaşayıram. Sağ olun. Bütün rayon cəmaatı, kənd cəmaatlarından hamısından, əhalidən razıyam. Mənim həmişə mənim işimə qiymət verdilər. İndi də sevirlər məni, indi də icazə versələr mənə dərs deməyəm. Mən o cavanlıq vaxtı dərs dediyim müddətdə iki qat yaxşı işlərəm. Çox sağ olun, müəllim, sağ olun. Amma bu axırıncı sözünüz. Yəni, cavanlara nə tövsiyə edərsiniz? Cavan müəllimlərə. Mən cavan müəllimlərə tövsiyəm odur ki, hörmətli cavan kadrolar öz işinizin üstündə həməşə, necə deyərlər, məsuliyyət yaraşmır, özünüzü dərs vaxtı möhkəm aparın, şagird qabağında özünüzü yaxşı aparın, telefonla oynamayın, xahiş edin dərs var zamanı, zəng gəlir, müəllim 45 dəqiqə dərsi, 15 dəqiqəsini telefonla gedir, oradan qaldı 30 dəqiqə, 30 dəqiqəsə şagirdi öyrətmək olmaz.
Mən xahiş edirəm ki, bu telefonu da girəndə telefonu deyib, müəllimlər kabinetində qoyum gecələr yaxşıdır. Dəstə müdürünün otağında qoyun gecələr. Sinifə telefonu da aparmaq olmaz. Sağ ol müəllim, çox sağ ol. Bu da... Yoxsa məşğuliyyəti şagird də qaldı, müəllim də çorğundu çıxdı yetdi o tərəfə. Sağ olun müəllim. Allah sizin kimi müəllimləri qorusun. Siz məni yada saldığınız üçün çox sağ olun. Sizə elə izdirəm. Məni izləyirsiniz, onunla mənlə təsadüfi olaraq rast gəldik. Sağ olun. Siz özünüz ehtiram... Əli müəllim, nə üçün məni çağırmasın? Çox sağ olun. Sağ olun. Allah sizi qorusun. Sizə can sağlığı. Sizə can sağlığı. Bütün xalqın hörmətini qazanın. Bundan